اللهم صل على محمد. بسم الله الرحمن الرحيم. محمد وآل محمد. Xütbənin ikinci hissəsində, deməli birinci hissəsində Həzrət Allah Taala'ya həmd sana eləmişdi və Allah Taala'ya ibadət eləmək barəsində bəzi şeylərə üstünlük vermişdi. İkinci hissədə və ikinci mərhələdə Həzrət eyni ilə elə bil ki, Allah'a ibadət eləməyin gözəlliyindən danışmışdı, vacibliyindən danışmışdı. Ardıcan da dünyanın pisliyindən və dünyadan uzaqlaşmaqdan danışır ki, bunun da mənası budur ki, insan əgər istəsə Allaha yaxınlaşa da gərək dünyadan uzaqlaşsın. Həm dünya, həm Allah bu ola bilməyəcək. Buna görə Həzrət cümləsində, sözündə, Quranda, xütbəsində, Quranda əvvəl Allahın böyüklüyündən, insanın Allaha ehtiyacının olmasından və Allaha ibadətin vacibliyindən, insanın heç nə siz və heç bir qeyd şərt olmadan Allaha ibadət etməyinin nə möhtac olmasından danışır və ardıcan da dünyanın barəsində danışır ki, ki bu dünya ilə o məsələ alınmayacaq. Gərək bunlar ayrı-ayrı qütblərdə cəhətlədilər ki, gərək birində olasa, eyni halda hər ikisində ola bilməyəcək. Ona görə Həzrət görür ki, və dünya darun muniyyətləhə əlfəna. Dünya bir dənə evdir ki, onun alnına fənalıq, fanilik, demək olar ki, sonu olmayan, məhv olan, ondan sonra qiymətsiz bir şey yazılıb. Muniyyələhə əlfəna, yəni onun birbaşa alnında yazılıb ki, bu fanidir. Kullu mən əleyhə fan. Bütün o yer üzündə olanların hamısı və yer üzündə fani olub gedəcək və məhv olacaq. Özdə Həzrət buyurur ki, muniyyələhə əlfəna birbaşa alnına yazılıb fəna. Yəni, məsələ o cürə deyir ki, bu məsələ gizli olsun və məsələn, də axtarışa ehtiyac olsun. Məsələn, bunun nişanı, bunun armı, emirlərini, məsələn, haradasa axtarıb tapmaq lazımdır. Yox, Həzrət buyurur ki, bu axtarılmağa ehtiyac yoxdur. Birbaşa ilə dünyanın alnına və üzünə yazılıb fənalıq. Vəli əhləha minhə əlcəla. Bu da çox aydın bir məsələdir ki, dünyanın əhlisinə də bu dünyadan köçələməli cəlahi və tən olmaqlıq yazılıbdır ki, heç vaxt bu insan bu dünyada yaşamayacaq. Bu da dünyadan ötürü yazılıb, özdə elə birinci variant kimi çox aydın surətdə və çox aşkar surətdə. Heç kim deyə bilməz ki, mən bilmirdim bu dünyadan köçəcəli olacam və bu dünyadan gedəcəm, bu dünya müvəqqətdir. Bunu heç kim iddia eləyə bilməz. Bəs dünya bir dənə evdə ona faniliyi yazılıb, onun əhli üçün dünyadan köçməkliyi yazıb və həyə xulvətun xəzra. Həzrət gözəl bir ibarət işlədir burada. Görür ki, dünya yaşıl, xoşa gələn, sərsəbz, belə təravətli, gözəl, zahirən cəlb edici, özü şirin. Xulvətun xəzra. Həm şirindir, həm də gözəldir. Yaşıldır, xəzra yaşıl, yaşıllıqdan məqsəd, yəni gözəllikdir ki, əlbəttə, Həzrət bunun zahirinə işarə edir ki, bu dünyanın deməli, zahiri çox gözəldir və şirindir. Hətta Əl-Əl-İslamın müxtəlif formada, müxtəlif ibarətlərlə dünyaya işarə eləmək var. Məsələn, bir deyirdə buyurur ki, deyir, bu dünya ilan kimidir. Özü çox nərm, yumşaq, lətif və sərin əlüyü çəkəndə ona elə bil, əlüvə dəyəndə sərin dəyir ki, insanın fitrətən, daxilən o hissiyyatdan xoşu gəlir, özdə yumuşaqdır, toxunulasıdır və
insan ondan toxunmağından zərrə qədər də ikrahı yoxdur, acığı gəlmir, xoşu gəlir bundan, əlbəttə ilanlığın görməsə. Amma bu nəcimliyi ilə, bu lətifliyi ilə və bu yumşaqlığı ilə və bu sərinliyi ilə belə içərisi zəhərlə doludur. Deyir, dünya eyni ilə bunun kimidir. Zahirən gözəl, zahirən cəlb edici və cəzb edici, amma daxili nədir? Zəhərlə doludur. Vəhiyyə hulvətun xəzra və qəd əcilətli talibi. Özdə bir xasiyyəti var ki, dünya onu tələb edən, onu axtaran, onu istəyənin qəlbinə tez, həddindən artıq təcili surətdə nüfuz edir. Ola bilər insan bir tərəfi istəyir, bir tərəfə nəyəsə meyli var. Amma o tərəfin də meylini özünə tərəf döndərməliyi çox uzun vaxtlar aparsın, ya mümkün deyil, heç vaxt döndərə bilməsin. Amma dünyanın xasiyyəti buyurur ki, o cürə deyir, dünya ilə hiss edəndə ki, bir nəfər onu tərəfdir və onu istəyir, onu iradə edir, təcili surətdə nüfuz edir onun qəlbinə və canına. Vəqət əcilətli talibi və əvvəl təbəsət bir qəlbin nazir və özdə elə bil nə edir? Nazirin və demək olar ki, baxanın ona tərəf gələnin qəlbin də tezdən eləyir, alladır və özünü bir növ bəzəyir onun üçün bir gözəl formada, bir onun qəlbini cəzb eləyib ələ gətirməkdən ötürü ki, bu da dünyanın xasiyyətlərindən. Fərtəhilu minha bi əhsəni ma bi həzrətikum. Həzrət görür ki, bəs bax, dünyanı bildiniz. Dünya bu cürə tez köç eləyəndir. Dünyanın alnına fənalıq yazılır. İnsan ki, bu dünyanın məskunudur, bu dünyada dünyanın sakinidir, bu dünyada sakindir. İnsan da burada ən qiymətli varlığı yer üzündə, ümumiyyətlə Allah Tealanın məxluqatının içərisində ən qiymətlisi insandır. İnsan da hətta bu yer üzündə qalmayacaq, köçüb gedəcək. Bu cürə və dünyada özü fani, ondan sonra bu xasiyyətlərin də dediyi və insanı da tez alladan və insanın qəlbini tez ələ gətirən Həzrət buyurur ki, bəs belə bir halda ki, siz ki, dünyanı bu formada tanıdınız, fərtəhilu minha bi əhsəni ma bi həzrətikum minəzzad. Madəm ki, siz bu dünya fanidir, siz də buradan köçəcəksiniz, 100% köçəcəksiniz. Hətta belə deyək də, siz də köçmək istəməsiniz, bu dünya elə bil ki, fanidir də. Elə bil insan bir yerdə oturub, deyirlər, dur buradan get, deyir, durmuram. Durmasa da onun altından həmin yeri, oturduğu yeri çəkib, götürüb aparırlar. Bu da indi hara düşür, məlumdur. Ona görə birdən insan özü də istəsə bu dünyada əbədi qalmaq, bu dünya qalmır ki, dünya deyənmir ki, sən onun üstündə oturasan. Bəs belə olan halda, onda Həzrət buyur ki, sizin yanınızda ən yaxşı nə var yola götürməliyə, onlardan yola götürün. Birinə deyirlər ki, sən səfərə getməlisən, məcbur. Bu, çıxmalısan, qala bilməzsən, peşman hərəkət eləməlisən. Neynəməlidir o adam? Onda özü təcili, çox da vaxtı yoxdur. O ancaq, elə bil ki, qədimkilər demişkən, çəkidə az qiymətdə ağır, çəkidə yüngül qiymətdə ağır şeyləri götürməlidir. Nədir o çəkidə yüngül, amma qiymətdə ağır? Yəni, onun yanında olan ən yaxşı şey odur. Ola bilər, məsələn, onun yanında bir şey olsun ki, 50 kilo çəkisi olsun, 50 manat qiyməti olsun, ola bilər bir şey olsun ki, 5 qram çəkisi olsun, 1000 manat qiyməti olsun. Bu, onun yola, səfərə götürəcək, biləcəyi ən yaxşı şeylərdən biridir. Həm özü yüngüldür, həm də qiymətlidir ki, ta səfərdə bunun səfər xərclərini nəyə biləcək, ödəyə biləcək. Ona görə Həzrət Bürkisinin vaxtı çox azdır. Və bu dünyada çəkilir ayağınızın altından. Siz də köçməsiniz, dünya köçür, bu dünya qaçır. Siz də buradan uzaqlaşmalısınız. Onda sizin yanınızda ən yaxşı yola götürməli azuqələrdən neyini istifadə edin, yola götürün. Ki, təbiidir ki, bu insan bu dünyadan köçəndən sonra başqa bir dünyaya düşür. Gələdə buradan özünə çörək, pendir, nə bilim, yaxşı yox, onun fikrində olmasın. O dünyanın bazarında satılası və o dünyanın bazarında istifadə oluna biləsi şeylərdən götürsün.
ki onu orada sata bilsin, onu orada istifadə edə bilsin, orada öz xərcləri neynəsin, ondan ödəsin. Deməli, fərtəhlu minha bi əhsəni mabi həzrətikum minəzzat, yanınızda olan ən yaxşı azuqələrdən götürün bu dünyadan keçin. Və la təsəlu fiyhə fəqəl kəfaf, və la təbtulu minha, tətlubu minha əksərə minəl bəlaq. Və siz orada kəfaf, yəni o miqdar ki, sizə çatır. Ondan artıq dünyadan bir şey istəmir və sizə yetişəndən, sizi təmin edəndən artıq da dünyadan neynəməyin, tələb eləməyin. Nə qədər bəzi ibarətlərdə var ki, məsələn, dünyadan istifadə əkiləməkdə babı kimidir. Yəni, o insan acından öləndə bir tikə ölmüş heyvanın ətindən yer ki, acından ölməsin, da ikinci tikəni məsələn, ya üçüncü tikəni yeməz. Buyurur ki, dünyada elə eyninən onun kimidir, ancaq o miqdarda dünyaya neynəyə bilərsən, dünyadan istifadə edə bilərsən. O da Həzrət buyurur ki, la təsəlu fiyhə fəqəl kəfaf. O, lazım olan miqdardan artıq neynəməyin, götürməyin, fətəzəvvədu, fəinnə xeyrə zadə təqva və təqvuni yə ulul əlbab ki, Allah Teala Quranda da buyurur ki, Bəqərə 197-də ki, fətəzəvvədu, artırın, fəinnə xeyrə zadə təqva. O ki, ən çox, ən xeyri şey ki, onu yığıb, xəzinə edib, artırmağa yeri var, o da təqvadır və məndən qorxun, ey, ağıl sahibləri. Kifaf barəsində o ki, gündəlik sənə lazım olan miqdarda, dünyadan ancaq zəruri miqdarda istifadə eləməliyin barəsində bizim çoxlu hədis və rivayətlərimiz və hətta məsələn, bəzi ayələrimiz də var. Və vəli ayyuhəlləzin amən la tuxərrimu təyyibatı ma əhəlləllaha ləkum və la təətədü innəllaha la yuhubbul mu'tədin ki, o ayələrdəndir ki, əvvəllə Allah Teala olur ki, o şey ki, sizə Allah Teala halal edir, onları neynəyin özünüzə haram eləməyin. O, sizə halal olan şeylərdən istifadə edir. Amma ardıcın vurur ki, və la təətədü. Həddizi də aşmıyor ki, innəllaha la yuhubbul mu'tədin, Allah Teala həddin aşanları sevmir heç bir sahədə. Və o şey ki, sizə halaldır, ondan da normal neynəyin istifadə edir. Amma normal da həddin aşmadı. Məsələn, İmam Sadiq ə.səlam Həzrət Peyqəmbərdən bir dua nəql edir ki, Həzrət buyurur ki, Allahın mərzuq Muhammədən və alə Muhammed, Allah Peyğəmbər və alə Peyğəmbərə ruzi eləginən, ruzi verginən və mənə həbbə Muhammədən və alə Muhammed və Peyğəmbər və alə Peyğəmbəri sevənlərə ruzi eləginən nəyi? Əl-ifafə vəl-kəfaf. İffəti və nəyi kəfafı. Yəni, həmin o ehtiyac miqdarında olanlara kifayətlənməni. Ehtiyacdan artıqdan neynəməməli? Artıqından çəkinməyi onlara ruzi edəcəni. Əl-ifafə vəl-kifaf. Həm iffəti və həm də ki, nəyi? Kifafı. Ya qəlilun yəkfi xeyrun min kəsirin yurda. Əli ə.səlam söhbətlərinin birində buyurur ki, deyir, qəlilun, yəkfi, bir az ki, sənə çatır, xeyrun min kəsirin yurda. O, çoxluq ki, səni həlakət aparır, ondan çox yaxşıdır. Bir tikə mənə çörəkdir, bu mənə vəsir edəcək bir gün. Günə də bir tikən varımdır və ömrümün axırına qədər də bu olacaq və bu da mənim hər günümü təmin edir. Bu çox-çox artıqdır və ən çox gözəldir. Məsələn, o iki tikə ya beş tikədən ki, məni ya bu gün, ya sabah, ya birisi gün neynəcək, həlakətə salacaq. Ki bu, hətta ə.səlamın başqa sözlərinin birində də var ki, buyurur ki, qiyamətin günündə ən çox peşman olan adamlar o gündəli ruzusundan artıq ruzusu olan adamlardır. Ən çox peşman olan adamlar gündəli ruzusundan artıq ruzusu olan adamlardır. Mən iqtənə bil kəfaf, ədafu iləl ifaf. Və bir başqa yerdə də, yəni Həzrət buyurur ki, kim o lazım olan miqdarına kifayətlənsə, həmin o lazım olan miqdara kifayətlənmək də onu gətirib iffətə çıxardacaq. Yəni Nəhcül Bəlağa deyir ə.səlam buyurur ki, və mən iqtəsərə ələ bul qətilə kəfaf və qəd intəzəmə rahətə və təbub və ə xəfzət dəəti. Hər kim elə o ehtiyacı qədərinə kifayətlənsə, deməli, öz asayişini, rahatçılığını ələ gətirmiş olar
Və daimdən olar arxayınçılıqda, aramçılıqda deyinəyər, həyat sürər. Ondan artıq oldu, nə aramçılıq olmayacaq, nə də asayiş olmayacaq. Daim elə onu ya çoxaltmaq fikrinə düşəcək, çoxaltdıqca da çoxaltmaq fikrinə düşəcək. Həzrət buyurur ki, dünya şor suyu kimi, şor su kimidir. Nə qədər susuz adam onu, nə qədər çox içsə, ev elə də çox susayacaq onun kimi. Və bu yandan da çoxaldıqca da onun dərdi var, qəmi var, harada saxlayıb, necə saxlayıb, istəyəndə verir, vermirsən. Verirsən, bir cürə fikrə salır adamı, vermirsən, bir cürə fikrə salır adamı, vermirsən, deyirsən ki, əşi, məsələn, bunun ehtiyacı vardı, istədi, vermədim, görəsən nə olacaq, nətər olacaq. Verirsən, sonra fikirləşəcək ki, qaytaracaq, qaytarmayacaq, qaytaranda da, haçan qaytaracaq, qaytarmayanda da nə olacaq, mən ondan necə alacaq və bir də insan onu görür ki, elə ancaq borc verib qaytarmaqla, yaxud borc üstə dava eləməklə, almaqla, ya bitkə çörək, iki tikə eləməyin üstündə neynir? Elə ömrünü çürüdüb ki, pəs Allahın mərzuqul kifafə, elə bil, Həzrət Peyğəmbər bir nəfərin barəsində dua edirdi, buyurdu ki, Allahın mərzuqul kifafə, Allahına neynəcənə, kifafı ruzi eləcənə. Yəni, o gündəli bitkə ehtiyacına, kifayətlənməli ona ruzi eləcənə. Dəqiqən də dünyanın ən böyük fəsadları ilə o gündəli bir tikiyə razı olmağa nədir? Kifayət eləməməkdən çıxıb ortalığa. İnsan var, min ildə yaşasa artıqlaması icanda var idi, insan da var, bu günü yoxdur. Əgər hərə öz gündəliyinə kifayət eləsə idi, onda elə hamdun olardı. Və sallallahu aleyhi və səlləminə alınə, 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 alın